Əgər salam millət, mən Ülvin, bir müddətdir burada yox idim. Buna görə dərslərimiz gecikmişdir, amma bundan sonra daha intensiv olacaq. Yəni çalışacağam daha intensiv. Çəkim, ən azı həftədə bir dənə dərs yükləyim. Qısa bir müddət əvvəl San Francisco'da Figma'nın konferansında idim. Çox-çox möhtəşəm keçdi. Buna aid bir dənə vlog çəkəcəm. Daha doğrusu çəkmişəm orada. Montaj edib paylaşacağım hamıyla. Geçək indi dərsimizə. Bugünkü mövzumuz bizim grid sistemləri olacaq. İki grid sistemindən danışacağım. Həm desktop üçün, həm tablet üçün, həm də iOS və Android üçün. Birincisi fix gridlərdir, yəni bu grid sistemi sabit olur. İkincisi isə fluid gridlər, bunu da bir növ axıcı gridlər də deyə bilərik. Desktop versiyamızda, tablet versiyamız və mobil versiyalarımızda istifadə edəcəyik. Amma bu grid sisteminə keçməmişdən qabaq sizə web saytlar göstərmək istəyirəm ki, bizə daha aydın olsun grid sistemi. Keçək bizim web saytlara. Bugün sizə iki tip sayt göstərəcəm. Biri elə hər birimizin bildiyi Tapazdır. İkincisi isə bir çoxlarımızın bildiyi Dribble-dır. İndi birinci başlayaq Tapazdan. Saytlar iki hissədən ibarətdir. Bir, saytın kontentinin yerləşdiyi konteyner bölməsi, yəni saytın, baxın, bu kontentinin yerləşdiyi sol tərəfdən sağ tərəfə qədər olan bu ərazi olur bizim konteynerimiz. Yəni bizim bütün saytın kontenti yerləşir bu konteynerin içərisində. İkincisi isə saytın marginlarıdır, yəni saytın konteynerinin sol və sağ tərəfində olan boşluq ərazilərdir. Bunlara deyilir marginlar. Əgər saytın, baxın, bu konteyneri sabit ölçüdə yığılıbsa, bayaq qeyd etdiyimiz kimi fix ölçüsə yığılıbsa, bu bütün desktop ölçülərində eyni qalacaq. Yəni bu en bütün ekranlarda böyüyüb azalaşmır. Məsələn, hazırda mənim ekranım 1728-dir. Buna görə məndə margin təxminən bu ölçüsə göstərir. Əgər başqa kiçik ekranlarda açsa, bu marginlar azalaşacaq. İndi gəlin baxaq, fərz eləyək ki, bunu biraz daha kiçik ekranda açırıq. Biraz daha kiçik ekranda açanda, indi bu browser-ı yığacağım soldan. Biraz daha kiçik ekrana keçən kimi, baxın, bu margin ərazilər balacalaşacaq. Baxın, buradan yığıram, yığdım. Görürüz, bu marginlar balacalaşır. Yığdıq, məsələn, gəldik 1440-a, 1366-ya, 1280-ə və s. Bu saytın stili fix gridlə yığılıb. Yəni, hansı desktop ekranda açsa fərq etməz, bu saytın konteyneri qalacaq sabit ölçüdə. İndi gəlin bunu Dribble üçün baxaq. Baxırıq Dribble-a. Dribble görür ki, full screen yığılıb, yəni bütöv ekran. Bu isə ikinci grid sistemi ilə yığılır. Hansı ki, bunu biz adlandırırıq fluid grid sistemi. Burada marginlar sabit qalır. Baxın, sol və sağ tərəfdəki ərazilər sabit qalır və çox vaxtda bu ərazilər təxminən 40-80 piksel arasında olur. Bunlar sabit qalır. Saytın öz konteyneri balacalaşır. İndi gəlin baxaq, bunu da eyni formada tapas kimi browseri yığaq. Baxın, indi bunu yığanda marginlar sabit qalacaq, amma konteyner balacalaşacaq. Baxın, yığdım, görürüz, marginlar sabitdir, amma içərisindəki kart dizaynları və kontent balacalaşır. Biraz daha yığaq, yığdıq. İndi bunu qaytaraq əvvəlki vəziyyətinə. Keçək, bunlar hansı grid sistemlərlə yığılır və necə yığılır, bunlara baxaq. Gələk bizim yenə Figma-mıza. Belə danışa-danışa gedirəm, amma ki, İzahimdən yadımdan çıxıb, grid sistemi nədir və niyə görə istifadə edirik. Grid sistemi bizə köməkli edir ki, biz dizaynda, daha doğrusu, yəni UI-də yerləşdirəcəyimiz elementləri tam balanslı və hierarxik şəkildə yerləşdirmək üçün bizə lazım olan vizual bir bələdçidir. Grid sistemi desktopda 12 sütun istifadə olunur, tabletdə 8, mobildə isə 4 sütun istifadə olunur. Niyə görə 12? Çünki 12-ni biz rahat şəkildə 4-ə, 3-ə, 6-ya, 2-yə, özünə və 1-ə bölə bilirik. Bəzən 24-də istifadə olunur, amma bu çox qarışıq olur. Yəni, çox ideal deyil. 12-li daha məşhurdur. Bunu istifadə eləmək daha belə təcrübəyə yatqındır. Bunu necə bölürük? Əvvəlcə, frame-i seçirik. Gəlirik desktop bölməsinə. Buradan desktop 1440-1400-ə seçirik. Bu bizim olur frame-imiz. Burada indi ana səhifə və s. səhifələr yığa bilərik. Onun adını dəyişirəm, qoyuram desktop, center. Bu bizim olsun birinci grid sistemimiz, hansı ki bu grid sistemi ilə tapas kimi saytlar yığılır. İndi gələk sağ tərəfdə buna gridi yerləşdirək.
Layout grid'e geldim. Plus'u vurdum. Default olarak 8'in 8'de bir grid örtüsü çıktı. Ama bize sütunlar lazımdı. Geldim yine grid yazılan yere. Klikledim bura. Yukarıda grid sözünü seçirəm. Bura kolumu seçirəm. Yəni sütunlar. Qeyd etdiyimiz kimi desktopda 12 kol istifadə olunur. Buraya yazıram 12. Rəng olduğu kimi qalsın. Buna işimiz yoxdur. Type bölməsinə gələrəm. Bunu center seçirəm ki tapasın 1 saat yığaq. Ve indi gəlirik həminki sütunların eninə. Normalde bu sütunlar istifadə olunur 70 ve 70'ten yukarı desktop için. Globalı 8'e bölünen sütunlar istifadə olunur deyə 70 yox, bunu koyaq 72. Bakın sütunların eni genişlədi. Offset bizim marginlardır, bu tərəflərdir. Bu center dizaynında aktiv olmur. Gələk indi aşağıda qatır bölməsinə. Qatır bölməsi, baxın, bu sütunlar arasında olan məsafədir. Bu da normalda 30'dan yuxarı istifadə olunur. Bunu da qoyaq 32. Gəlin bir dənə ölçək. Buradan rectangle seçdim. Gəldik. Ölçdük. Baxaq, eni 32'dir. İkinci bir dənə rectangle çəkək. Gəlin bu tərəfə. Bunu da ölçək. Bunun da eni 72'dir. Bu ölçüde yığabilirik. Bir de esas dikkat etmeliyiz ki bu saytın konteynerinin yerleştiği ve 12 tane kolun tuttuğu arazi 1280 pikselden yukarı olmasın. Çünkü en kısa ekran ölçüsü 1280'dir ve bu konteyner ölçüsü 1280'den küçük olmalıdır. Bizde ise 1216'dır. Demek ki bu ölçüde yığabilirik. Rectangle sildim. Şimdi gelin bunun center məntiqine baxaq. Fərz eləyək ki, hazırda bizim ölçümüz 1440'dır. Fərz eləyək ki, daha böyük ekrana keçsə, bizim konteynerimiz nə olacaq? Mərkəzdədir deyə çəkirəm sağa. Gördüyünüz ekranı böyüdürəm, balacalaşdırıram, amma konteyner dəyişmir. Olduğu kimi sentrdə qalır, yəni 1216'da. Ctrl-Z eləyək, bunu qaytaraq geriyə. Yəni gəlin, stresi yığaq. Sildim bunu, kopyaladım sağa. Bunun adını qoyaq, desktop, stres. Yine bunu sıfırdan da yığabilirik. Ama ki değişmeyi istesek, gelerek grid bölmesine, burada kolları klikledik, açıldı bizim grid sistemimiz. Yukarıda onun için saxlayırıq, gelerek type bölmesine, burada stresi seçirik. Bakın stres seçen kimi full screen oldu, dribble stilindeki saytlara kesti. Buradan en bölmesi deaktiv olur, çünkü stresdə ve full screen dizaynlarda sadece marjinal ve sütunların arasındaki qatra fokuslanılır. Margin bölməsinə gəlin yazaq. Normalde 80 olur. Gəlin biz de 80 yazaq. Qatır bölməsi də qalsın 32. Şimdi gəlin bir dənə baxaq. Tutdum yenə sol ve sağdan, daha sağdan kənarlardan tutdum ve dartdım. Görürsünüz. Marginlar ve qatırlar sabit kalır, ama sütunların eni artır ve azalır. Ctrl-Z edək. Bu ölçüye gelsin diye burada, bakın bu margin ölçülerini, buradaki margini neyse de 1200, yok, 112 değil, bunu gele gele burada da qeyd eləyək. Ölçüler eyni olsun, 112. Şimdi gelin buna dizaynlar yerleştirelim ve bakaq. Benim burada altta dizaynlarım var, bunu çektim attım bura. Bunu mərkəzləşdirək, yukarı yerleştirək, biraz da aşağı çekək, əla. Bu dizaynı kopyalaya, birini de sağa, bunu da mərkəzləşdirdim. Birincini seçtim, kontenti seçtim, geldim constraint bölməsinə, baxın burada center koydum bunu. İndi yoxlayaq, bunu da arttı, baxın dəyişmədi, çünki bunu center üçün yığmışıq. İndi keçək stresə, bunu buradakı kontenti seçirəm, bunu da geldi constraint bölməsinə left and right elədik, yəni genişlənəndə sola ve sağa doğru genişlensin. Bunu da yoxlayaq. Genişləndikcə konteynerdə buna uyğun böyüyür ve balacalaşır. Böyüdü, balacalaşdı. Ctrl-Z edək. Burada bizim birinci dizaynımız olacaq fix grid. İkinci dizaynımız olur fluid grid. Fix griddə konteyner böyümür. Fluid griddə isə konteyner böyüyür. Kolların eni böyüyür. Qatır və marginlar olduğu kimi qalır. X-Grid'de konteyner sütunların eni ve qatırlar olduğu kimi kalır. Sadece marginlar büyür. Şimdi geçelim tablete. Tablet üçün dizayn yığsanız çok yaxşı olar ki, tablette frame ölçüsünü götürürsünüz 1024. Sütunların
sayını qoyuruq 8 kol. Burada center'dan daha çox stress istifadə olunur. Type'ı yenə seçirik. Stress. Stress seçdiyimizə görə marginları müəyyənləşdiririk. Bunun üçün də marginlar 80 piksel olması çox idealdır. Bu vəziyyətdə saxlaya bilərik. Və qat ölçüsünü yenə qoyuruq 32. Tabletdə çox üzərinə düşəcəyimiz bir şey yoxdur. Bunu da kliklədik. İndi isə keçək mobil dizayna. Mobil dizaynda bizim iki tip ekranımız olacaq. Biri Android, iki isə iOS. Söhbət saytlardan gedir, tətbiqlərdən yox. Amma tətbiqlər üçün də bu qrid sistemi keçərlidir. Biz hələ ki, fokuslanaq saytları, yəni browserlərə. Android üçün, yəni desktop versiyanı, da ki, tabletə keçirdiniz, sonra desktop versiyanı mobilə keçirmək istəyirsinizsə, mobildə ən kiçik ekran götürürük, bu olur 360. Əvvəllər Android ekranları 360-ın 640-a idi, amma hazırda həmin ekranı çox az istifadə olunur deyə biz götürürük 360-ın 800 pikselə. Burada gələk yenə grid bölməsinə. Android-də grid sistemi olacaq 4 kol, iOS-da 4 kol olacaq. Burada da yenə stress seçirik. Marginlar olur solu, sağı 16 piksel. Qatırlar da olur 16 piksel. Bu da çox ideal ölçü və ən çox istifadə olunan ölçüdür. Bunu da bağlayaq. İndi keçək iOS-a. iOS-da frame ölçüsü 375-in 812 istifadə olunur. Çünki bu hər iki ekran ən çox istifadə olunan ekran ölçüləridir. Buna görə dizaynları Android 360-ın 800-ə, iOS-da isə 375-in 812-yə yığırıq. iOS-da çox kiçik bir fərq var. Yenə iOS-da da Android kimi 4 koldan istifadə edirik. Type yenə stretch olur. Marginlar 16. Amma qatır ölçüləri 1 piksel fərqlə 15-ə endirir. Çünki iOS-un ekran ölçüsü tək rəqəmdən qutarır deyə. Bu aradakı 3 dənə qatırı üst üstə gələndə 15, 15, 15, 45 edir. Orada tək rəqəmi yuxarıdakı 375-dən çıxanda cüt rəqəmlər alınır. Yəni 4-də bölmək sonra rahat olur. Buna görə qatırı tək rəqəmi götürürük. 15 olması çox yaxşıdır. Yəni marginlara yaxındır və Android-dəki 16 pikselə yaxındır. Başlanğıc üçün qrid sistemləri necə işləmək haqqında məlumat verim, amma növbəti dərslərdə bunu daha detallı keçəcək. Bu kontenti çəkirəm aşağı. Yaxınlaşdırdım. İndi gəlin fikirləşək ki, biz burada yenə tapas kimi bir sayt yığmaq istəyirik. Bu yuxarı ərazidə bizim header-ımızdır. Çəkdik bunu koldan kola. Qrid sistemlə işləyir isə heç vaxt saytın konteynerini, məsələn, bu qədər belə çıxarmırıq, yaxud da belə içəridə saxlamırıq. Bunlar koldan kola olur. Sağ tərəfdə yenə eyni formada. İndi fərz eləyək ki, bizdə burada 4 dənə elan olacaq. Bu 4 dənə elanı yerləşdirmək üçün 12 dənə kolu bölürük 4-ə. Deməli, hər elan üçün bizə 3 sütun lazımdır. Yəni, rektangulu çəkdim, yaxınlaşdırdım. Birinci qridin solundan başladı, gəldi 3-cü qridin sağında qurtardı. Bu olur bizim elanımızın biri. Kopyalayıram yenə sağa. Burada diqqət eləməliyik ki, baxın, bu content, buna kart dizaynı deyilir. Bu 3 koldan ya belə, baxın burada, bir piksel belə olsa çıxmamalıdır. Ya bu şəkildə çıxmamalıdır və ya belə içəridə olmamalıdır. Bunu gətirdik, üçüncü kolda saxladıq. İndi növbəti dizaynlarda bunu içəri çəkə bilmə ehtimalımızı, çəkmə şərtimizi də danışacaq, amma indilik yox. Bunu kopyaladıq sağa. İkinci elan da yenə, baxın, kolun bu forması, yəni çölündə yaxud da içərisində başlamır belə. Yenə koldan başlayır. Kolun solundan gəldi növbəti 3 kolu kontentini tutdu. Belə bu şəkildə bunları yenə də kopyalayıram. 3-cü və 4-cü elanlarımız. Əgər çox atmaq istəsək, bunları çəkdik aşağı. Belə bu şəkildə davam edir. Yox, əgər ola bilər ki, bizim konteynerimiz sadəcə 2 elementdən ibarət olsun. Bu zaman 2 element, əgər eyni dərəcələrdirsə, birini qoyuruq 6 kol, ikincini də növbəti 6 kola yerləşdirdik və ya 4-4-4 bölə bilərik. Ta ki, bu şəkildə də deyil və bizim konteynerimizin biri çox böyükdür, digəri isə biraz daha nisbətən kiçikdir. Məsələn, ola bilər ki, biri olsun
8 kolluq, digəri ola bilər 4 kol. Bu şəkildə bölürük. Və ya məsələn ola bilər biri olsun 2 kol, digəri olsun 10 kol. Bu da OK-dir. Və ya 12 dənə bir kolluq dizaynımız ola bilər. Balacalaşdıraq. Bir kola yerləşdirdim. Bu şəkildə oldu 12 dənə kontentimiz. Yəni 12 dənəsi. Bu şəkildə dizaynlar işləmək developerin işini asanlaşdırır ki, bu konteyneri həmin kolların içərisindən çox rahat şəkildə bölə bilir. Özümüz də bölə bilirik. Yəni orada çox əziyyət çəkmirik, ölçülərdə filan. Həm bizim işimizi, həm də developerin işini rahatlaşdırır. Bu qrid sistemi də yenə əvvəlki dərslərimizdə tipografiya və rənglərdə olduğu kimi style edə bilərik. Bunun üçün frame-i seçirik ki, qridimiz görünsün. Gəldik yenə burada style bölməsinə, plus-u klik edib bura adını yazırıq. Məsələn, bura yazıram 12 kol, 72 eni və 32 də qatır məsafəsi. Bunu create elədim. Yəni burada style yaradıldı. Bunu digər frame-lərdə istifadə edə bilərik. Yoxsa gəldiyi aktiv etmək istəsə, minusu kliklədi, çıxdı. Bunu yenidən geri qaytarım. Sanki qridimiz var, amma dizaynımızı görmək istəyirik. Burada göz işarəsini bağlayıb, dizayna çox rahat şəkildə baxa bilərik və asa bilərik yenidən. Belə, qrid dizaynımız bu qədər. Bu sadəcə fundamental deyişlərdir. Növbəti dəfə daha UI-lar işləyəndə bunun çox daha detallı, ən çox da avtoriyat bölməsində keçəcəyik. Bunları özünüz də dizaynınızda tətbiq etməyə çalışın, praktik edin. Növbəti dərslərdə görüşərik. Hələlik.